Verilişin baş sponsoru Artego Saça Qulluq Vasitələri. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Melisa Group Yaşayış Kompleksi. Verilişin sponsoru Art Dekor. Verilişin sponsoru Happy Shop Ticaret Mərkəzi. Happy Shop, xoşbəxt ailələrin alış-veriş ünvanı. Seni sevirəm İçimdəki sözləri söyləyə bilmirəm Çox hissədim olmasın Amma əlimdə deyil Necə oldu inan Anlaya bilmirəm Aklımdan keçəni Ürəyim bilmir Gözlərim gülsə də Ürəyim dinmir Suallar içində Cavabsız kaldım dostluğum sevgimi Təşəkkürlər Elvin Abdullayev üçün. Xahiş edirəm, studiyada olan hər kəsdən bir alqış gəlsin. Çox təşəkkür edirəm. Nə gözəl ki gəlmişsən, gözəl dostum. Nə gözəl ki siz varsınız. Verilişimizi açıq elan elədin. Təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Lamiyə xanım, salamlayıram bizi izləyən bütün hər kəsi, bütün tamaşaçıları. Ümidvaram ki, bu vaxt ərzində darıxmayacaqlar.
Maraqlı olacaq verilişimiz. İndidən artıq maraq görürəm verilişdə. Aha, var. İntizarda qalsınlar bir balaca tamaşaçılar. İntizarda qalsınlar. Elvin, xoş gəldin. Təşəkkür edirəm. Əyləşkiniz aydın olsun. Əziz, gözəl izləyicilərimiz, həftə sonudur. Gəlmişik sizinlə görüşə. Gəlmişik əhvalınızı xoş edək. Bax, belə keyfiniz olacaq 101. Bəli, həyat tərzi efirdədir. Həyat tərzi həftə içi hər gün olduğu kimi bugün də sizinlə görüşə gəlmişik və həftə sonu olduğuna görə daha da çox pozitiv əhval-ruhiyyə sizə bəxş edəcəyik. Nə yaxşı ki, varsınız, bizə baxırsınız. Lider, siz liderçilərə baxırsınız, lider televiziyasını izləyirsiniz. Odur ki, çox gözlətmədən, əslində sizi də intizarda saxlamadan mövzumuz yoxdur. Həftə sonundan danışacaq. Bir də gözəl balaca dostlarımız var ki, o dostları elə bu dəqiqə dəvət eləmək istəyirəm. Çünki ağlayanı var, güləni var, oxuyanı var, oynayanı var. Və mən Aygün xanım Əliyevanı dəvət eləmək istəyirəm. Star Kids qrupunun rəhbəri və onun gözəl cicə balaları. Aygün xanım, xoş gəldiniz. Zəhmət olmasa siz gəlin və uşaqları da gətirsinlər. Buyurun. İkicə kəlmə salamlaşın tamaşaçılarla. Əvvəla sizə təşəkkürümü bildirirəm Lamiyə xanım. Çox sağ olun dəvətinizə görə. Birazdan indi bizim əsas məqsədimiz gül balalarımızın moda nümayişini izləməkdir. Əslində birazdan eləməyək də. İndi eləyək. Gəlsinlər otursunlar burada. Aha. Daha sonra baxaq. Olar mı? Olar. Aha. Musiqi vermisiniz? Ay gözəl balalar, bir gəlin görək, bir-bir gəlin. Aha, butadan başlayırıq. Ay nə gözəl qızlardır bunlar. When your legs don't work like they used to before. Get sen de otur orada. Gel sen de gel. Yoktu. Niye ağlıyor?
Gel görüm, gel. Ay maşallah, gel. Gel mənim gücüma. Gedey. Bacı ilə gedey. Ay soğuk. Küsmüşdü. Niyə küsübdü mənim balam? Onu da göstəririk. Hoş geldiniz bir daha. Əziz gözəl balalar, əyləş. El orada əyləş. Ay sağ, rahatlı yerin. Alqışlayaq özümüzü. Bravo Star Kids qrupuna. Star, hamısı starlardır. Nə gözəlsiniz, nə yaxşı varsınız əziz gözəl balalarımız. Aygün xanım, bu götür. Buradadır. Mikrofonu götürün zəhmət olmasa. Buyurun. Bunlar hardan gəliblər? Necə gəliblər? Niyə gəliblər? Buyurun, hamısını eşidirəm. Lamiyə xanım, bizdə yaş kateqoriyası 4-14 yaşdır. Yəni istedadlı, bacaracağı, belə deyə, mükəmməl olan kiçik modellərimiz bizə yaxınlaşırlar və biz də öz vəzifəmizi yerinə yetirib ən layiq olan uşağı, həm siması, həm istedadı, bacarığı üstün olan uşaqları seçirik. Aha. Və moda nümayişlərinə dəvət edirik. Tez-tez sizdə moda nümayişləri olur? Bəli, bəli. Tez-tez deyəndə ki, yəni bir ay, yarım, iki ay müddətində hazırlıq prosesi gedir və nəticədə artıq bizim tədbirlərimiz baş tutur. Yəni burada gördüyünüz bu kiçik modellər hər biri bizim seçmə modellərimizdir. Qrupda neçə uşaq var? Qrupda 55-60 arası belə uşaq olur. 55-60. Mikrofon var mı qızım orada? Mikrofonu kim tapsa... Aha, orada mikrofon... Yox, yox, siz danışın. Hə, oradaydı, verin, verin, verin mənə mikrofonu. Aha, mən balaca modellərimlə söhbət edəcəm axı biraz sonra. Aha, Elvin, qızın neçə yaşı var? Qız yox, oğlum. Oy, səndə də oğlan, neçə yaşı var? Demək olar ki, iki. Artıq iki yaşı var, maşallah, balaca da. Maşallah, gününüz olsun. Amma belə yeriyir də... Əlbəttə. Əlbəttə, yeriyir. Belə modem münasibəti. Aktiv. Əslində, iki yaşı var, yaşına baxmayaraq, maşallah. Yəni, ümumiyyətcə, nə ana tərəfdə, nə biz tərəfdə. Nəsildə, yəni, hündür boy bir insan yoxdur demək olar ki. Aha. Amma bu, bilmirəm kimə çəkib, maşallah, boyu var. Var. Babat boyu var, hə. Maşallah, Allah saxlasın. Buradan salamlayıram. Yəqin ki, yoldaşın bizi izləyir. Belə, əslində, bugün çox maraqlı həm moda nümayiş olacaq, həm gözəl oxumaq mahnılarımız olacaq. Oxuyacaq, oynayacaq. Uşaqlar qəşəng şeirlər bilirlər, mahnılar bilirlər, nələr bilirlər, öz fəaliyyətlərin nədir hələ? Öz bütün yaradıcılıqlarını həyat tərzində göstərəcəklər. Amma mən, əziz tamaşaçılar, sizə bir balaca dostlarımdan danışmaq istəyirəm. Belə ki, bildiyiniz kimi bizim Həyat Ərzverişinin dostları var bu. Artıqa saça qulluq vasitələrdə bizim baş sponsorumuz. Artıqadan danışacağım bir balaca, daha sonra başqa dostlarımızdan da danışacaq. Amma Artıqadan danışmışkən demək istəyirəm ki, əziz tamaşaçılar, verişimizin baş sponsoru Artıqadır. Bilirsiniz ki, Artıqa saça qulluq vasitələri saçımıza əsl mənada, əsl mənasında, siz düzgün başa düşsəz məni, elə saça qulluqdur. Belə ki, saç düzümləri, makyajlar olduqca doğrudan da biz gözəl görsənirik. Amma saçımıza qulluq eləməyə daima unuduruq. Bunu unutmamaq üçün Artıqa məhsullarından mütləq müraciət eləmək lazımdır. Artıqa məhsullarını da soruşursunuz hər yerdən. Amma soruşmağa heç bir ehtiyac yoxdur. Nədir, yerini mən deyirəm. Mağazalardan soruşmayın. Ancaq və ancaq salonlardan soruşun. Artıqa saça qulluq vasitələri salonlardadır. Və öz ustalarınızdan, saç ustalarınızdan tələb eləyin ki, sizə Artıqonun saça qulluq vasitələrini mütləq təqdim eləsinlər. Gördüyünüz, efirdə gördüyünüz indi saç boyaları idi. Artıqanın saç boyaları, Artıqanın hər bir, belə deyək, məhsulu var, maskaları var, şampunları var, saç lakları var, hər bir məhsulu var və ən gözəlini də elə siz saçınıza qulluq eləməkdə mütləq saç ustalarına müraciət eləməlisiniz. Çünki saç ustalarına müraciət etdikdə onlar bilir ki, quru saçlar üçün, zədəli saçlar üçün və ya belə deyək, yağlı saçlar üçün nələr tələb olunur. Artıqa saça qulluq vasitələri verilişimizin baş sponsorudur. Biraz sonra təbii ki, bir sürjetimiz də olacaqdır. Və
Yeri gəlmişkən Dəniz Mebel Salonuna təşəkkür edeyim. Bax, bu qədər qonaq hara yerləşə bilərdi? Təbii ki, Dəniz Mebel Salonunun gözəl mebel dəstlərinin üzərində. Çünki Dəniz Mebel Salonu həyat ərzverişinin sponsoru Dəniz Mebel evlərimizin ən seyirləyici güşəsidir və ən əsası Dəniz Mebel Salonu Babək Prospektində yerləşir və 6 mərtəbəli gözəl binamızda istədiyiniz mebel dəstini əldə edə biləcəksiniz. Dəniz Mebel Salonu bilirsiniz ki, tam yeni mebel dəstləri ilə dolu-badoludur. Belə ki, əgər mövsüm dəyişdikcə siz də evdə mebellərinizi bir balaca da olsa dəyişmək istəyirsinizsə, ümumiyyətlə cihaz almaq istəyirsinizsə, mütləq Dəniz Mebel Salonuna müraciət etməyiniz vacibdir. Çünki ən yeniləri, ən gözəlləri Dəniz Mebel Salonundadır. Bu mənim fikrimdir və Dəniz Mebel Salonunda uşaq otağı, yataq otağı, qonaq otağı, belə deyək, mətbəxin masası, böyük masalar mətbəx üçün yumru və ya kvadrat olan masalar da hər yerdə tapılmır. Böyük mətbəxlər üçün elə bu masalar stulları ilə bir yerdə, oturacaqları ilə bir yerdə Dəniz Mebel Salonundadır. Yumşaq dəstlərə heç söz olmaz, çünki yumşaq dəstlər də rəngarəng yumşaq dəstlərimiz var və deyim ki, sizə istənilən üsluba üst tuta bilərsiniz, Dəniz Mebel Salonunda vardır. Ən əsası isə çatdırma, quraşdırma pulsuzdur, dizayn xidmətləri pulsuzdur, rayonlarımıza dizayn xidmətləri var, rayonlara çatdırma, quraşdırma var. Əsas kataloqlardan seçiminizi eləyirsiniz. İstəsəniz, əgər kataloqdan hansı mebel istəsəniz, o 15 gün ərzində sizin evlərinizə gətiriləcəkdir. Odur ki, Dəniz Mebel Salonuna yolunuzu salın. Dəniz Mebel Salonu həyat ərzverişinin sponsoru, evimizin ən seyirləyici güşəsidir. Belə, burası o qədər gözəl və maraqlıdır ki, artıq hamı öz yerini tutub və biz söhbətimizə davam eləmək istəyirik. Aygün xanım, varmı mikrofon? Bu gözəl balalar hamısı sizin dostlarınızdır, deyilmi? Artıq mənim də dostlarımdır. Və bunların çox gözəl saç düzümləri var. Burada best modellar var, burada çox tanınmış yaradıcı uşaqlar var. Mən istəyirəm, bunları bir-bir tanış eləyək. Hamısı baxır bizə. Bu nə gözəl oğlandır, bunun saç düzümü məni cəlb eləyibdir. Bəlkə bundan başlayaq. Oğlum adın nədir? Səhər bəy. Nə? Səhər bəy. Səhər bəy? Aha. Nə gözəl adın var sənin. Sən modelsən, sən özünü... Bax, neçə yaşın var? Sem. Sem. Yəni, 7 yaşı var. Sən sem yaşını... De görüm. sən bəs məktəbə gəlirsən? Neçənci sinifə? Bir. Birinci sinifə? Aha. Aha, necə oxursan, qəşəng? Beş alırsan. Nə bilirsən, bax, bizi nə ilə bu dəqiqə... Gəl bura. Çox gözəldir bunun saç düzümü. Gəl bura, Səhər bəy. Sən çox gözəl oğlansan. Sənə deyiblər, sən gözəl oğlansan. Aha. Aha, kim deyibdir? Kim deyir? Qızlar testi sənə deyirlər, gözəl oğlansan. Ay, necə nəfəs aldım. Yox, bəs kim deyir? Papa, mama baxır bizə. İzləyirlər bizə. Hə? İzləyirlər, evdən baxan var bizə. Baxan var. Baxan var. Gəl buradan salam göndərək. Kimə göndərək? Ananın adın de? Arzu. Arzu. Atanın adın de? Ceyhun. Ceyhun. Arzu xanım Ceyhun müəllim, sizə salamlarımızı göndəririk. Bax, belə. Sən də salam göndər, evdən baxırlar. Qonşulara da salamlarımızı göndəririk. Aha, Səhər bəy, sən otur bir dənə yerində, oğlum, qəşək oğlum. Aha, başlayaq sizdən. Buyurun, gözəl oğlan. Adınız nədir? Uğur. Ay, Uğur, sənin daima həyatın uğurlu olsun. Neçə yaşın var? 7. Çox sağ olunuz, deyir. 7 yaşın var. Çoxdan mı, bax, belə moda ilə? Həvəsin var mı modaya? Bəli. Böyüyəndə model olacaqsan? Bəli. Yaxşı eləyəcəksən. Sən, oğlum, götür mikrofonu, rahat, sərbəst. Buyur. Adın nədir? Kamil. Ay, Kamil, sən əsil Azərbaycan oğlusan. Kamil. Çox sağ ol. Sən də sağ ol. Sənin neçə yaşın var? 9. 9 yaşın, maşallah. Məktəbdə oxursan da? 4-cü sinif. 4-cü sinif. Ay, maşallah. Göstərə bilirsiniz mi Kamili? Ver o modellərin hamısına. Ay, səndə nə gözəl saç düzümün var. Adını de. Həsən. Həsən? Həsən. Əhsən. Həsən. Həsən. Həsən deyir, dedim, bəlkə Həsəndir. Həsən, sənin neçə yaşın var? 11. 11. Ay, oğlum, gün o gün olsun, 101 yaşın olsun. Sən də model olmaq istəyirsən böyüyəndə. Bəli. Gözəl. Qırmızı köynəhli oğlan
Sənin obrazın nədir belə? Çin ölkəsini təmsil edirəm. Çin ölkəsini Çindən gəlmisən? Adın nədir? Nihat. Nihat. Nə yaxşı belə obraz seçmisən? Bayraq bayramına görə bizə belə paltar tikdik. Belə, aha. Bir kiçik əlavə eləyim. Yaxın tutun zəhmət olmasa. 9 noyabr Azərbaycan Respublikasının bayraq gününə həsr olunmuş bir tədbir keçirildi 5 noyabr tarixində. Aha. Orada Azərbaycan bayrağı təbii ki başda olmaqla 17 dövlətin bayrağı, milli geyimləri, adət-ənənələri geyimdə əks olunmuşdu. Yəni Nihat da o modellərimizdəndir ki, yəni ona Çin dövləti düşmüşdü. Modelyer dizaynerlərimiz Çini yəni bayrağını onun geyimində əks etdirmişdi. Aha, adın nə oldu? Nihat. Nihat, maşallah. Nihat, 11 yaşın var mı? 13. 13, maşallah, maşallah. Allah səni saxlasın. Ver o oğlana mikrofonu tez. Adın nədir bala? Ülvi Əhmədov. Oy Ülvi, sən necə səbirsiz. Ülvi yaxınlaşır. Mən şeir deyəcəm mi? Deyirəm baxarıq. Biraz sonra bir də gəlir. Mən şeir deyəcəm mi? Dedim bala şeir demək istəyirsən deyir yox. Bəs nə istəyirsən? Ülvi, sənin neçə yaşın var? 13. 13. 13. Aa, redaktorumuzdan biologiya kitabı istəyirmiş oxumağa. Vaxt olanda kitab oxursan yəqin elə. Bəli. Bravo. 13 yaşın var. Ülvi, sənin də əynində əslində gözəl bir obraz var. Azərbaycan bayrağıdır. Aa. Alqışlayırıq. Alqışlayırıq. Bravo. Gəldik balaca. Ay, nə gözəl qızlarımız var burada. Adı nədir qızım? Nuran. Turan? Nuran. Nuran. Nə gözəl sənin gözlərin var, saçların var. Sənə deyiblər heç gözəl gözlərin var. Hə. Neçə yaşın var sənin? 5. 5. Maşallah Nuran. Allah səni saxlasın. Burada da sən hardan gəlmisən qızım? Özbəkistandır, Türkiyədir? Özbəkistan. Özbəkistan. Adını de? Dəniz. Dəniz. Dəniz neçə yaşın var? 6. 5 idi 6, hə? 5 6. 5 6 yaşı var Dəniz. Sən qızım, Azərbaycan qızı. Əliyeva Səbinə. Səbinəcan. Aha, neçə yaşın var de? 10 yaşım var. Mən bunu da qeyd etmək istəyirəm ki, Aygün xanımın qızıyam. Hansı Aygün xanım? Aa! Bildim. Aygün xanım, deyirəm hansı Aygün xanım? Sizin qızınızdır. Oxşuyur sizə. Bəli, mənim qızım. Allah saxlasın. Ağlayan. Sən ağladın, ağladın, düzəldin. Adını de. Çox ağıllı qızdı. Adın nədir qızım? Adını de. Küsüb. Sən niyə küsmüsən? Bunun üzüyünü göstərim bunun üzüyü dəfə. Belə, əslində gəldi o tərəfə. Burada. Aha, burada. Oğlum adın nədir? Salman. Salman, neçə yaşın var? 6. 6. Bəs sənin? Səni? Uzbekistan. Hə? Uzbekistan. Uzbekistan. Как тебя зовут? Ha, bu Aha. Özbəkistan bu özbək forması. Gəl bura görməyə. Aha. И как тебя зовут? Али. Али. Dedim adın nədir? Dedi Əlidir. Sən niyə Azərbaycan dilini bilmirsən, Əli? Почему не знаешь на азербайджанском языке? Потому что моя мама русская. Оо. Salamlayırıq buradan sənin mamanı. Amma Azərbaycan dilində öyrən, хорошо? Будешь учить азербайджанский язык? Молодец, красавчик. Садись, пожалуйста. Мен хайш эледим Әлидән ки, иншаллах Азербайджан dilimizi de öğrensin. И сколько тебе лет? 8. 8 yaşı var. 8 yaşından sonra mütləq Azərbaycan dili öyrənərsən oğlum. Bu nə gözəldir oğlan. Ay Allah. Gəl bura gəl. Ay sağ ol. Buna baxın. Pozitiv. Göstər bunu yaxından. Gülür. Gələndən gülür. Adın nədir? Rəsul. Rəsul, necəsən? Yaxşıyam. Neçə yaşın var? 5. 5. Ya Rəsul, sənin saç düzümünü kim eləyib belə? Mama. Mamaya salam göndərə burdan. Salamlarımızı çatdırdıq. Bütün valideynlərə salamımızı çatdırırıq. Qızım, model qızım. Adın nədir? Nigar. Nigar, neçə yaşın var qızım? Mənim 5 yaşım var. Mənim təsəkkürlərim var. Ora deyə bilərəm. Sən 5 yaşın var. Sən təsəkkürləvi deyə bilərsən. 6 yaş var. Fikrin dəyişdi 6. Təsəkkürləvi deyə bilərsən de. Mən a gözəl Aygün xanımıza təsəkkürlərimi. Gözəl Aygün xanımıza. Aha. İnna müəlliməmizə təsəkkürümü bildirirəm. Təsəkkürümü hanı İnna müəllimə? İnna müəlliməmiz burada yoxdur. Niyə gəlməyib? Bilmirəm. İna müəllimə bizim rəqs müəlliməmizdir. Hansı ki əziyyəti böyük üzərlərində. Nigar onu qeyd elədi. Həsən sənə Nigar. Mən paltarım üçündə bəyimə təsəkkür edirəm. Təsəkkürünü bilinir. Bəyim, bəyim kimdir? Mamamın dostu. Dost bacısıdır. Mamamın bacısı sənin xalandır.
Hə? Onda bir dənə təsəccür elə, bir dənə belə əl elə, göstər. Ay, sağ ol, bəyim müəlliməyə, hə? Yox, mamama. Mama, bəyim xanıma yox, mamaya göndərdik, yaxşı. Təsəccürünü qutardı? Hə, qutardı. Ay, gəl görüm. Bu asobudur. Bu best modeldir, xəbəriniz var. Adın nədir oğlum? Maksud. Maksud, neçə yaşın var? Neçə yaşı var? 4 var? 4? Da. Da. Maksud, sən danışmağı sevmirsən? Maksud, sənin nə gözəl saçların var? Hə? Mama eləyib. Mama eləyib. Mama adı nədir? Naya. Naya? Naya. Nailə. Nailə. Bunlar nə qəşəy danışırlar. Mənə bax, sən indi əynində geydiyin paltar nədir? Azərbaycan. Azərbaycan. Yaşasın Azərbaycan. Sənin kimi balalarımız var, Maksud. Çox sağ ol. Maksud Fransanın geyimini təmsil eləyir. Onun üçün hər şey Azərbaycandır. İçəridə Azərbaycanın bayrağı təbii ki. Əsas odur ki, Elvin Bey göstərə bilirsinizmi? Üstdən Fransa... Ulu Öndər Heydər Əliyev, Azərbaycan bayrağı. Onun ürəyindədir. Bravo, Maksud. Və gözəl qızım, sən də gəl bura qızım. Aha, sən də özünü təqdim. Sən nə gözəl paltarın var. Nə gözəl sən. Buyur, buyur. Adın nədir? Adım Dəniz. Nədir? Adım Dəniz. Dəniz. Maksudun bacısısan. Səni Maksuda görə tanıyacaqlar. Deyəcəklər, Maksud nə gözəl oğlandı, onun belə bacısı var. Neçə yaşın var Dəniz? 5. 5 yaşın var. Sən paltarını kim hazırladı? Modelyer. Modelyer? Hə. Hansı modelyer? Hansı? Sıra qulağıma deyərsən. Gedə eləş. Aha, qızım, sənin saç düzümün, sənin saç aksesuarlar. Sən də gəl bura, qarşısına çıxmayaq. Aha, adın, yaşın, tez. Məryam. Məryam, neçə yaşın var? 5. 5, saçını kim belə düzəldib? Nə gözəl çiçəklərin var sənin. Mama. Maman, mamaya salam göndərdin burdan. Dədə, adını de, salam göndərək. Məryam. Yox, mamanın adını. Yaxşı, sağ ol. Belə, əslində də çox maraqlıdır uşaqlarla işləmək və hamısı da sizi çox istəyirlər. Neçə ildir bunlar sizin yanınızdadırlar? Bizim fəaliyyətimiz, yəni Starket şirkətinin fəaliyyəti artıq il yarımda davam edir. Yəni biz bu şirkəti açan günündən bizdə bugünkü günə qədər 750-800-ə yaxın artıq modellər iştirak edib. Aha. Yəni Lamiyə xanım bizdə ən balacasının yaşı nədir böyüyünün? Ən balacası 4 yaşında. 4 yaş böyüyünün. Hərdən olur ki 4 yaşında bizdə 4-14 yaşdır yaş kateqoriyası. Amma bəzən olur elə istedadlı uşaqlar olur ki 3 yaşında. Yəni 4 yaşına cavab verir. Yəni biz baxanda seçimlər edəndə yəni biz onları yox deyə bilmirik. Uşaq çox istedadlı, bacarıqlı olduğuna görə onu da qəbul eləyirik. Sizə müraciət eləmək üçün uşaqların hansı istedadları olmalıdır? Hərdən soruşurlar, yaş neçə olmalı, üzr istəyirəm, boy neçə olmalıdır. Bilirsiniz, Lamiyə xanım, təbii ki, uşaqdılar, yəni onların öz gözəlliyi var. Uşaqda boy biraz, aha. Biz onların boylarına nəzərə almırıq, belə deyək. Mənim üçün ən çox önəmli olan onların istedadıdır. Hərdən olur ki, elə uşaqlarımız var ki, yəni o çox gözəl görünüşü ola bilər, amma bəzən belə uşaqlara siz də rast gəlmişsiniz, heç danışmaq istəmirlər. Yəni onlar bizim onlara öyrətdiklərimizi qavraya bilmirlər. Hansı ki bizdə məşqlər keçirilir, onlar podiuma bir ay müddətində hazırlaşırlar. Yəni onun üçün bizə daha çevik, aktiv uşaqlar lazımdır. Burada gördüyünüz uşaqlar bugün bəlkə də sıxılırlar hardasa, bəlkə biraz utanırlar, amma əslində onlar bizim podiumlarda çox sərbəst iştirak edirlər. Mən bir şey söyləyim ki, Aygün xanım... bu uşaqların düzdür başlarının üstündədir və bir dəfə Aygün xanım sağ olsun dəvət eləmişdi məni. Həm də yaxşı məkanlarda səviyyəli bir tədbirlər keçirirlər. Amma müəyyən səbəblərdən düzdür iştirak edə bilmədim, amma şahid oldum ki, doğrudan da orada hansı insanlar iştirak edir və kimlər gəlib o gecədə iştirak edirlər. Mənə gəlir ki, bu uşaqlar üçün bu yaşda böyük bir nailiyyətdir. Aygün xanım sağ olsun, çox bəli. Həm də böyük bir səbir tələb eləyir bu uşaqlarla işləmək. Eşq olsun sizə. Çətinliyi olsa səbir. Da Elvin bəy, inanın sevə-sevə, hər zaman valideynlərə də deyirəm ki, mən uşaqlarla işləyəndə təbii ki, onlardan zövq alıram. Bir işi sevməyəndə siz də mənimlə razısınız, təbii ki, onu yönəltmək olmaz. Çətin də olsa, çox həvəsli, maraqlı bir işdir.
Məncə də və ən əsası odur ki, siz ətrafınıza bax bu qədər uşaq toplanmışsınız və bu tədbirləri keçirirsiniz. Həm uşaqlara maraqlıdır, həm valideynlərə maraqlıdır, həm də sizə maraqlıdır. Və növbəti tədbiriniz nə vaxt olacaq? Növbəti tədbirimiz dekabr ayında olacaq inşallah. Yəni dekabr ayının sonları, yanvar ayının ilk 10 günlüyündə nəzərdə tutulur. Bəli. Yeni il ərəfəsində. İnşallah. Elvin, Ali. Necə dişlər? Yazırsan, yaradırsan. Gözəl mahnı ifa elədin ilk olaraq. Yəqin öz mahnını. Bəli, musiqisi mənimdir. Sözləri Arzu Yahyayeva. Bu mahnının klipini də çəkdik artıq. Yəni neçə aylardır bu efirlərdə gedir. Saygılar adlanır mahnımız. İnşallah bugün ekskluziv bir mahnı da var. Onu biz də oxuyacaqsan. Bəli, sizdə ifa eləyəcəm. İlk dəfə olaraq sizdədir. Yaradıcılığında nə yeniliklər var? Yaradıcılıq davam edir. Yəni çox təbii ki yazıram belə deyək. Yazırsan. Bəli. Bəs özün üçün. Yazırsan, özün verirsən başqaları. Yaxınlarda Könül xanım Kərimova ilə bilmirəm bilirsiniz yoxsa yox. Siz daha yaxınsınız. Duet ifa etdik. Çoxdur. Yəni yeniliklər çoxdur. Yəni mən klip çəkdirməyi daha çox sevirəm. Tez-tez klip çəkdirirəm. İnşallah ki dekabr ayında da gedib klip çəkdirəcəm. Bəli, klip çəkdirəcəm. Yəni öz üzərimə nə düşürsə çalışıram. Yanında prodüser var mı? Var. Kimdir? Var. Zəhra xanım. Zəhra xanım çalışır mənimlə. Zəhra xanım. Bəli. Salamlayıram buradan sənin prodüserin. Biz də salamlayırıq. Zəhra xanımı göndəririk. Aha. Qəşəng işləməyə başlamısınız və yaxşıdır hər şey. İnşallah ki yaxşıdır və bilirsiniz necədir. Mən belə deyə də çox təxmini olaraq mənim xarakterimi belə deyək də siz bilirsiniz və sakit bir insanam və çalışıram ki sırf öz işimlə məşğul olum, bəli. Heç kimlə işin yoxdur bəli. Əslində. Ən yaxşısı odur və heç kimə dəyib dolaşmağı da xoşlamıram. Eyni zamanda mənə də kimsə dəyib dolaşmasın. Təbii. Adətən maqazin verilişlərində müsahibə verilən zaman sual verirlər ki, bəlkə bir qalmaqal yaradaq, bəlkə bir qalmaqal yaradaq. Amma inanın ki, üzr istəyirəm ifadəmə görə, mən o müsahibəni vermərəm, amma qalmaqala da getmərəm. Nəinki o qalmaqalla kimsə məni bir iki gün yaddaşında saxlayacaq, o mənə ehtiyacım yox. İnan ki, sonra nifrət qazanır adam. Təbii ki, birinci növbədə mənə yaraşmaz, çünki tamaşaçı məni belə tanımır ilk növbədə. İkinci növbədə ehtiyac yoxdur artıq ona ki, mən qalmaqal yaradım. Məncə də, sən yazırsan, yaradırsan, sənin çox fərqli istedadın var. Hər adam mahnı yaza bilmir, hər adam onu aranjman eləyə bilmir. Sən çox gözəl mahnıların var. Çox təşəkkür edirəm. Yəni özün yazdığın mahnılar təkcə İfan deyil. İfan tam başqa bir gözəllikdir. Yazdığın mahnılar tam başqa bir gözəllikdir. Və mən dostlarımızdan danışacağam, əziz gözəl izləyicilərimiz. Danışmaq istəyirəm Happy Shop-dan. Happy Shop. Xahiş edirəm bu uşaqları yığın, gedin Happy Shop-a. Deməli, Happy Shop bilirsiniz ki, Binə Ticarət Mərkəzində yerləşir. Böyük bir univermaqdır. Orada həm uşaqlar üçün, həm böyüklər üçün hər bir şey var. Almaq istədiyimiz üst geyimindən başlayaraq, daha ki, gündəlik geyimlərə qədər, axşam ziyafət geyimlərinə qədər Happy Shop-da var. Əziz gözəl izləyicilərimiz, Binə Ticarət Mərkəzində, Karolina Valiant mağazasının birinci mərtəbəsində Happy Shop mağazası açıldı. İstənilən hər bir deyim, bax, bu geyimləri siz oradan əldə edə biləcəksiniz. Uşaq üçün istənilən yaş, uşaq yaşı, yəni 7 aydan 8 aydan başlayaraq, ta ki 12-13 yaşına qədər və ondan da başqa böyüklər üçün üst geyimi, belə deyək də kurtkalar, jiletlər, bu cür deyim ki, daha yaxın olsun sizə. Hər bir gündəlik geyimi, ayaqqabıya qədər siz əldə edə bilərsiniz. Happy Shop nə ilə fərqlənir? Happy Shop xoşbəxt ailələrin alış-veriş ünvanıdır. Happy Shop-da gedirsiniz və başqa univermaqa getməyə heç ehtiyac qalmır. Çünki Happy Shop-da siz istənilən hər bir şeyi əldə edəcəksiniz. Bir çay içəcəksiniz, birinci uşaq üçün axtaracaqsınız. Sonra özünüzə, sonra isə həyat yoldaşınıza. Odur ki, xoşbəxt ailələrin alış-veriş məkanı olan Happy Shop-a xoş gəldiniz deyək və Happy Shop bizim həyatımıza xoş gəldin deyək. Çünki Happy Shop ən gözəl günlərdə, rahat günlərimizdə biz artıq Happy Shop-a yollanırıq. Həyat ərzində proqramımız davam eləyir. Belə ki, mən sizə indi dünəndən etibarən artıq 2 gündür bir gözəl xəbər verirəm. Bu xəbər bütün universitetlərin birinci kurs tələbələrinə aiddir.
Bu sosial aksiyadır və çox xahiş edirəm mənə diqqətlə qulaq asın. Lider televiziyasında 4-cü mərtəbədə Lionel Leader in Education təhsil mərkəzi, öncələr bunu F English First kimi tanıyırdıq. Lionel Leader in Education təhsil mərkəzi gözəl bir sosial aksiya keçirir. Bu nə deməkdir? Əziz tamaşaçılar, bilirsiniz ki, Lionel Leader in Education təhsil mərkəzində bütün dillər öyrənilir və bizə mükəmməl dili bilmək üçün mütləq bax bu təhsil mərkəzinə müraciət etməyimiz vacibdir. Amma ingilis dilini mükəmməl bilmək üçün bütün birinci kurslar, universitetlərin birinci kurslarına buradan səslənirəm. Sizin üçün çox gözəl bir şərait yaradılır. Nə? Bax, diqqətlə mənə qulaq asın. Deməli, dekabr ayının 1-dən 30-una kimi bütün universitetlərin birinci kurs tələbələri bizə müraciət edə bilərlər. Və əgər pulsuz təhsil almaq istəyirsinizsə, dekabr ayının 1-dən 30-una kimi Lider televiziyasının 4-cü mərtəbəsinə, Lionel Leader Education təhsil mərkəzinə müraciət edin. Bu ərəfədə siz gələcəksiniz, müsabiqədən keçəcəksiniz və 5 nəfər seçiləcəkdir. Bu 5 nəfər pulsuz yanvar ayının 1-dən 2017-ci ildən pulsuz olaraq təhsil alacaqdır Lionel Leader in Education şirkətində və mükəmməl ingilis dilini mükəmməl öyrənənə qədər təhsil alacaqsınız. Ona görə də o 5 nəfərdən biri siz ola bilərsiniz və tez bir zamanda telefon nömrələrimizi görürsüz. Zəng vurun, daha ətraflı məlumat alın və Lider televiziyasının 4-cü mərtəbəsində Lionel Leader in Education öncələr F English First təhsil mərkəzi kimi tanıdığımız təhsil mərkəzinə müraciət edin və siz gəlirsiniz, müsabiqədən keçirsiniz. Bunun üçün hər birinizə uğurlar arzulayıram. Bütün universitetlərin birinci kurs tələbələri, tələbə bileti ilə gəlirsiniz, oxumaq istəyən, savadını artırmaq istəyən hər bir kəsə uğurlar arzu eləyirəm və arzu edirəm ki, hamınız savadınızı da artırasınız, belə savadlı olasınız, belə gözəl və yaraşıqlı olasınız. Bundan başqa Avropaya gedəcək dünya görüşünüz olsun. Niyə də yox? Bunun üçün isə İngilis dili bilmək vacibdir və elə mən niyə məhz birinci kurslara bunu üzümü tutub deyirəm? Çünki birinci kursdan başlayaraq siz bizim Lionel Leader in Education şirkətində gözəl ingilis dilini öyrənəcəksiniz, pulsuz öyrənəcəksiniz və bu da sizə belə deyək də həm pulsuz başa gələcək, həm də sizin savadınızın artırmağına kömək eləyəcəkdir. Savadlı olmaq üçün hər bir kəsi dəvət edirik dekabr ayının 1-dən 30-una kimi Lider televiziyasının 4-cü mərtəbəsinə. Bu sosial aksiyanı keçirdiyinə görə isə Lionel Leader in Education şirkətinə təşəkkürlərimizi bildiririk. Belə, və əziz tamaşaçılar, yeri gəlmişkən mən art dekordan danışım. Art dekor. Art dekor 30% endirimlərimiz davam edir. 30% endirimlərdən mən biraz sonra da danışacağım, amma 30% endirimlərdən mütləq istifadə edin. Çünki hələ ki davam edən 30% endirimlər elə art dekordadır. Və gördüyünüz kimi studiyamızı tam yeni aksesuarlar bəzəyibdir. Nəriman Nərimanov prospekti 8C ünvanında yerləşir art dekor. Art dekora getmişkən siz həm cehiz alacaqsınız, həm evlərinizin hər bir küncünü bəzəyəcək aksesuarlar, eləcə də meyvə qabları, gül qabları, eləcə də çay və yemək dəstləri, çılçıraqlar, istənilən, bax bu heykəlcik, mən bunu yanımda saxlamışam, heç yerə buraxmıram. Studiyamızı çox gözəl bəzəyir, Swarovski qaşlarla bəzədilib, 24 karatlı qızılla işlənilib, bax bu gördüyünüz aksesuarlar. Ən əsası odur ki, art dekor bizə gözəlliyi bəxş edir. Əgər təmirdən çıxan evləriniz varsa, o evlərin hər küncünü bəzəmək istəyirsinizsə, belə fikirləşirsiniz, nə edeyim? Gedin art dekora. Əgər siz ad gününə gedəcəksiniz və hədiyyə bağışlamaq istəyirsinizsə, düşünürsünüz, nə edeyim? Əlbəttə gedin art dekora. Və əgər bəylər üçün hədiyyə axtarırsınızsa, bu biraz çətin məsələdir. Siz yenə də gedirsiniz art dekora. Art dekor yolunuzu gözləyir, 30% endirimlərimiz isə davam edir. Mən isə bayaq Artega-dan danışdıq. Artega saça qulluq vasitələri. Bir süjetimiz var. Artega saça qulluq vasitələrindən gözəl istifadə eləmək üçün, xeyirli istifadə eləmək üçün siz saç ustalarına da müraciət etməyiniz vacibdir. Məsləhət almağınız vacibdir. Maskalarından, ampulalarından və eləcə də saç boyalarından, şampunlardan istifadə eləmək üçün yenə də saç ustalarımıza müraciət edin. Artega gözəllik dünyasında Vəfa xanım, ondan başqa Elbrus,
Bey, ondan başka çok güzel saç ustalarımız ve saça qulluq ustalarımız var ki, mütləq onlara da müraciət etməyiniz vacibdir. İndi zədəli saçlardan danışacağıq, bir sürjetimiz var. Zədəli saçları necə bərpa edir Artego? Baxaq. Əziz xanımlar, bugün sizə günümüzün ən aktual problemləri olan zədəli saçların bərpasından danışacağıq. Gördüyünüz kimi birinci mərhələdə saçlar təmizləyici şampunla yuyulur. Şampunu çalışmaq lazımdır ki, səhv salmayaq. Pre şampu yazılan təmizləyici şampundur, yəni əvvəlcədən istifadə eləmək üçün lazım olan şampun. 3 dəfə saç təmizləyici şampunla yuyulacaq. Yuyulmuş saç tam qurudulandan sonra nazik hissələrlə keratinli məhlul saça çəkilir. Keratinli məhlul saça çəkildikdən sonra isti fenin altına qoyuruq və yarım saat gözləyirik. İsti fenin altında saç tam quruduqdan sonra 2-3 dəqiqə otaq temperaturu alır, daha sonra yaxalanır. Və yaxalanan saça moykada maska və ampula tətbiq olunur. Maska və ampula qarışdırılır, qarışdırma nisbəti 1:2 və ya 1:3. Maska saçda 10 dəqiqə saxlanıldı, yuyuldu və quruduldu. Bu isə nəticə göz qabağında. Məsləhətdir ki, müştəri bundan sonra Dream Maska, zədələnməyə qarşı Dream Maska və sulfatlı şampundan istifadə edəsin. Belə, buradan təşəkkür edirik Sənan bəyə, Artego saça qulluq vasitələrinin satış müdürünə. Və Elvin, bəlkə oxuyaq bir mahnı. Uşaqlar oynaya bilirik? Hə, necəsə. Onda oynaq mahnı oxu, Elvin. Mən oxuyum, uşaqlar oynasınlar. Buyur, mən də oynayacağım. Onlar, mən də oynayayım. Bu məmnuniyyətlə. Verin mahnını gəlsin, zəhmət olmasa. Görəsən dünyaya. Sen dünyaya eş gelip insan.
Şey yerlərimizdə. Çox sağ ol Elvin. Çox gözəl mahnıdır. Bu köhnə mahnılardandır. Yəni biraz klassik mahnılarımızdandır. Bu köhnə bir mahnıdır. Uzun zamandır ifa olunmur bu mahnı. Mərhum söz xaridarı Nizami Rəmzinin mahnısıdır. Bəli. Yeni aranjmanda istədi ifa eləyək. Görək də ilk dəfə olaraq eksklüziv həyat. Çox sevdiyim mahnıdır. Həm sözlərindən, həm musiqisindən çox maraqlı və mənalı sözləri var. Bəlkə Allah rəhmət eləsin, ruhu şad olsun. Allah rəhmət eləsin. Amin. Və Nizami Rəmziyə. Və proqramımız davam eləyir. Gözəl oynadı da, gözəl oynayırsan sən Səhər bəy. Aa, mən bir siz nə bilmişəm? Mən bilmişəm ki, Səhər bəy kimin oğlu olsa yaxşıdır. Həci müəllimin. Desəydin atamın adı Həcidir biləcəydim. Həci. Həci. Deməli Ağ Çiçəyimə burdan təşəkkürlərimizi bildirək. Ağ Çiçəyim şirkəti bayaqdan deyir ki, mənim papam bura çiçəklər göndərir. Mən o qulaq asıram deyirəm ki, görəsən. Çünki dedi Ceyhun, biz biraz Həci müəllim bilirik də. Həci müəllim burdan sizi salamlayıram. Nə gözəl oğlunuz var. Arzu xanımı salamlayıram. Bax belə gözəl oğlunuza təşəkkür edirəm sizə. Bu gözəl Səhər bəyə bizə göndərdiyinizə görə. Və təbii ki Ağ Çiçəyimə təşəkkürlərimizi bildiririk çünki Ağçıçəyim həmişə olduğu kimi bizim köməyimizə çatır. Həci müəllim bilirsiniz, elə insandır ki, gecə gündüz bir telefon açırıq. Həci müəllim, təcili və sahib soruşmur. Belə deyir, şov biznesin dostu. Dostu, şov biznesin dostu elə. Mamiyyə xanım, mən təşəkkürlərə qoşuluram. Çünki Həci müəllim bizə də böyük dəstək olur. Çox bizim şirkətimiz dəstək. Yaranan günündən bizə doğrudan da dəstək olur. Və hər zaman siz dediyiniz kimi bir telefon açırıq və böyük məmnuniyyətlə. Bir telefon zənginə. Çox heç soruşmur, nədir, hardan, niyə. Belə, çox böyük təşəkkürlər. Arzu xanımı da buradan salamlayıram, Həcim əlim yoldaşı. Və Melissa'dan, aha, Melissa'dan danışacağım ev alacaq xamaya. Amma bir qəşən xəbər var burada. Azər gizlədib ki, onun qızı olub. Bizim operatorumuz var. Heç kimə deməyibdi ki, onun dünyaya qızı gəlibdi. Gözəl qızımız, Azər gözün aydın olsun. Sən gizlədirsən, demirsən, bəs televiziyadır bura. Biz necə bilməyə bilərik? Görürsünüz, uşaqlar, insan öz işini, gəlin alqışlayaq. İnsan öz işini necə sevir. Qızı olub, amma o iş başındadır. O Allah iş başındadır. Onun qızı dünyaya gəlibdi. Mən ürəkdən təbrik edirəm. Qız gözəldir. Qız atıya, anaya çox vacib olan bir evladdır. Hamısı, ikisi də vacibdir. Amma qızın Allah tam başqa saxlasın. Bir yeri var. Allah saxlasın, böyük qız olsun. Və daha bir operatorumuzun, Zaurun oğlunun bir yaşı olur bugün, Süheyl. Zaur, ürəkdən təbrik edirəm. Süheyl balamızın bir yaşı mübarək olsun. Böyük oğlan olsun, gözünə çıraq olsun. Belə, ürəkdən təbrik edirik. Gözəl adı var, Süheyl. Belə. Və Melisa'dan danışaq mı? Melisa'dan danışaq. Əziz gözəl izləyicilərimiz, bilirsiniz ki, ev almaqda sizə dəstəkçi olan həyat tərzi verilişi var. Ev almaqda sizə dəstəkçi olan Melisa Group var. Melisa Group, təşəkkürlər buradan dostlarımıza. Melisa Group bizə təqdim eləyir və təklif edir ki, ev alaq. Necə alaq? Bax, onu mən sizə deyəcəm. Bildiyiniz kimi, Melisa qrupun layihəsi olan Melisa Park, təmirsiz, yeni və tam təmirli mənzilləri həm nəqd, həm də sərfəli ipoteka şərtləri ilə bizə təqdim edir. Hazır olan mənzil əldə etmək üçün ilkin ödəniş 10%, tikilməkdə olan binada qabaqçadan mənzil əldə etdikdə ilkin ödənişsiz və ya ilkin ödənişlə, manatla, 20 il müddətinə, tək şəxsiyyət vəsiqəsi ilə, zaminsiz, arayışsız, ayda cəmi 269 manatdan başlayan qiymətlər təqdim edir bizə. Bütün mənzillər çıxarış, kupça, texniki pasport, isti soyuq su,
mərkəzi isitmə sistemi və qaz ilə təchiz olunur. Ekranda efirdə gördüyünüz bu gözəl şəhərcik Melisa qrupa aiddir. Əziz tamaşaçılar, bilirsiniz ki, ünvanı sizə xatırlatmaq istəyirəm. 20 yanvar metrosundan gələndə üzü Tusi klinikaya tərəf yolun sol tərəfində böyük bir şəhərcikdir. Gördüyünüz təmirli evləri idi. İstəsəniz təmirsiz də ala bilərsiniz. İlkin ödəniş eləyə bilərsiniz. İstəsəniz eləmərsiniz. Zaminsiz, arayışsız bir şəxsiyyət vəsiqəsi ilə ev alacaqsınız. Onun üçün də 20 illik ipoteka ilə alacaqsınız. Onun üçün də ofisimizə gedin. Nömrələrimizə zəng vurun. Həsən bəy Zərdabi 92A ünvanında yerləşir. Performans sentrin yaxınlığında. Əlavə məlumat üçün Ulduz 39-39 və ya 050-240-39-39-a zəng edin. İnternet saytında rahat ipoteka kalkulyatoru və mənzillərin layihələri var. Əziz tamaşaçılar, mən istəyirəm ki, siz ev alasınız. Hamının evi olsun, evlə eşikli olasınız. Və bunun üçün də Melisa qrupa bir yolunuz düşsün. Mütləq yolunuz düşsün, bir söhbət eləyin. Çünki bir məsləhətlər alın. 269 manatdan başlayan qiymətlər, bir balaca da aydınlıq gətirəcəm. 269 manatdan başlayan qiymətlər. Qiymət nə deməkdir? Bir otaqlı mənzillərimiz var, studiya formasında. Kvadratı biraz azdır, deyə 27-29 kvadrat arası. Bax, bu otaqlar bir otağı əldə eləmək üçün ayda 269 manat ödəyəcəksiniz. Amma var ki, kvadratı böyüyür, otaqlar çoxalır və onda təbii ki, qiymətlər dəyişir. Çünki telefon açırsınız, soruşursunuz, ona görə mən sizə məlumat verirəm. Amma daha ətraflı məlumatı Ulduz 39-39 və ya 050-240-39-39 9-dan alacaqsınız. Və ən əsası Melisa-dan ev alın. Eviniz olsun. Əgər kirayə yaşayırsınızsa və ayda nə qədərsə pul ödəyirsinizsə kirayə, gedin Melisa-dan alın, ayda o pulu ödəyin Melisa, axırda da ev sizə qalsın. Melisa qrup buradan bütün komandaya təşəkkürlərimi bildirirəm. Və bilirsiniz ki, həftədə bir gün Melisa qrupdan nümayəndə gəlir. Gələn həftədə mütləq nümayəndəmiz olacaqdır. Odur ki, mənzillər məhduddur. Mütləq gedin və evlərinə yaxından maraqlanın. Və söz verdiyimiz kimi gəlmiş Estetika Gözəlliyi və Sağlamlıq Mərkəzində Gülə Şərifovanın yanında. Gülə xanım, xoş gəldiniz. Xoş gəldiniz. Süleymiyə xanım, bugün də istəyirik isə Kriyali Polis haqqında biraz məlumat verək. Xanımlarımız sağ olsun, çox razıdırlar, yavaş-yavaş arıqlayırlar. Bu xanımız bizdən çox razı qalıb, artıq son seansıdır bu günlərim, 7-ci seansı. Ana olandan sonra bir balaca figurasında deformasiya olmuşdu. Qalifə, yəni bud nahiyəsində və qarında piyləri, qarın piyləri əmələ gəlmişdi. Çox gözəldir, çox, necə deyəli, çox xoşbəxtəm və rahatam ki, istədiyim bədən quruluşuna nail ola bildim. Yəni, ana olandan sonra mənim qarın nahiyyəmdə və bud isəmdə biraz köbutluq, biraz enəlmə olmuşdu. Amma bu Günarə xanımın sayəsində və sizin sayənizdə, sizin verilişdə görüb Günarə xanımı müraciət elədim və çox razıyam. Həqiqətən, istədiyim bədən quruluşunu əldə elədim. Sağlam arıqlamadı Lamiyyə xanım, yəni yiyərək az-az ye, tez-tez ye, ac qalmadan, yəni filan şey olmaz, o biri şey olmaz, diyeta saxlamaq söhbəti yoxdur bu işdə. Kriyali Polis artıq özü başına pasientkalarımızı arıqladır, istədiyi figuraya salır. Buna bölgəsəl arıqlama deyirlər, bölgə-bölgə. Bu yaşıl işıq o deməkdir? Yaşıl işıq soyuq deməkdir, soyuq artıq kriyo deməkdir, kriyo soyuq deməkdir, yəni kriyali polis, lipoliz yəni liposakşınla alternativ olan bir şeydir. Kriyoda soyuq, soyuq havayla arıqlatmaq, bəlim. O qaynayan, içində qaynayan pi deyil, çox adam elə bilir o pi-dir, o pi deyil, o glitserindir. Bu mindil də, yəni, belə deyək ki, təmasda yandırmasın bədəni. Arasında olan mindil təmas yaradır. Bundan sonra nə edir? Bundan sonra ütü. Neçə? Oynuyor arıqlamaq, bunların arıqlamaq prosesində çox böyük oynuyor. Yəni, korreksiya eləyir figuranı. Neçə dəqiqə deyək ki, bax, bu proses gedir? 60 dəqiqə. Hər nahiyə 60 dəqiqə, yəni 1 saat. Bəli, qollar, məsələ, 2 qol, 1 saat bu qolunda, 1 saat bu qolunda. Bu dardırsa 1 saat bu budunda, 1 saat o biri budunda. Prosedura, yəni 1 seansı 60 dəqiqə ilə tamamlanır. Nə
neçə prosedur gəlməlidir ümumiyyətlə? Düzdür, sual verirlər. Orqanizmadan, bir də pi qatlarından, kadını mən görmədən, pasientkanı görmədən mən onu deyə bilmərəm. Özünüz bilirsiniz, Azərbaycan dilində ən krelipoliz bir nömrədir, arıqlatma sağlam və ağrımadan. Ağrı yox, kəsik yox, qansız, acısız, ağrısız bir gözəl arıqlama növüdür. Onun üçün də buyurub gəlsinlər, Hasant yolundan yiyə-yiyə arıqlasınlar. Belə, gördüyünüz kimi Gülə Şərifovaya təşəkkürlərimizi bildiririk, Estetika Gözəlliyi və Sağlamlıq Mərkəzinə təşəkkürlərimizi bildiririk. Yeyə arıqlayın, sizə də uğurlar arzuluruq əziz xanımlar. Arıqlamaq istəyən hər bir kəs bölgəsəl arıqlamaq istəyən Gülə xanıma müraciət eləsin. Aygün xanım, proqramımızın yavaş-yavaş sonuna yaxınlaşırıq, amma mən istəyirəm bir balaca da danışaq, çünki çox maraqlıdır ki, bax, bu tədbirlər keçirilir, konkurslar keçirilir və ümumiyyətlə hara, sizin ofisiniz varmı, hara müraciət eləmək lazımdır, kimə müraciət eləsinlər? Bəli, bizim necə müraciət var? Eləsinlər? Nizam metrosu yaxınlığında Star Kids Group şirkəti Süpü Salayev 37A ünvanında yerləşir. Yəni, öz istedad, evladının istedad və bacarığına əmin olan valideynlər bizə müraciət eləyə bilərlər. Mən əlaqə nömrəsi deyim, yəni istədikləri zaman bu nömrə ilə əlaqə saxlaya bilərlər. Deyin, əlaqə nömrəsi. 070 308 70 704 308 Qulağıma 70 704 Həmişə elə olur, adam öz nömrəsini unudur. Öz nömrəni, aha. 308 308 70 04 050 ilə artıq mənə deyirlər qulağıma 070 070 ilə 070 ilə mənə deyirlər ki, artıq sizlə maraqlanırlar və redaktor sizin nömrəni verir. Yəni özünə müraciət edin əslində də. Aygün xanım, müsiflər heyətində kim olur? Bax, bu tədbirlər keçirilir. Müsiflər heyətində bizdə hər zaman, yəni bu sahədə peşəkar olan insanlar, yəni adlarını qeyd edib təşəkkür eləmək istəyirəm o insanlara ki, buyurun. Hər zaman bizim yanımızdadılar. Əməkdar incəsənət xadimi Fəxriyə Xəlifova və sənətşünaslıq üzrə fəlsəfə doktoru Günnarə Xəlilova. Bu iki xanımımız hər zaman bizim yanımızdadır və müsiflər heyətində, yəni bizim uşaqlarımıza öz belə deyək, qiymətləndirmə nəticəsində qalibləri təyin edirlər. Təbii ki, şov biznesdən tanınmış insanlar qonaqlarımız olur. Təbii ki, onların da fikirlərini soruşuruq, onların da rəyi bizim üçün önəmlidir. Amma birinci gündən, yenə mən deyirəm, Fəxriyə xanım və Günnarə xanıma təşəkkürümü bildirirəm ki, birinci gündən, yəni bizim bu şirkətin yarandığı ilk günlərdən bizə dəstək olublar. Bəli, sağ olsunlar. Çox sağ olsunlar. Buradan salamlayıram həm Fəxriyə xanımı, həm Günnarə xanımı, həmişə gənclərə və uşaqlara dəstəkdilər. Təşəkkürlər buradan.
Bravo uşaqlar. Bravo. Və beləcə Beləcə həftə sonuna yaxınlaşdıq. Proqramımızın sonuna yaxınlaşırıq. Təşəkkür edirəm bizə baxdığınıza görə. Mən sizə arzu edirəm uğurlu həftə sonu yaşayasınız. Canınız sağ olsun, ruzu bərəkətiniz bol olsun və daima Lider televiziyasını izləyin. Növbəti həftə birinci gün eyni zamanda eyni məkanda görüşəcəyik inşallah. Elvindən daha bir nəğmə istəyirəm bu gün üçün. Böyük məmnuniyyətlə. Belə, getdik.